Mən bütün filmləri ağlamışam. Bilirsən. Həm də mühüm bir şey anlamışam. Bilmirsən, bir xoşbəxtlik görəndə niyə ağlayır adam? Yəqin bir gün xoşbəxt olmağa ümid bağlayır adam. Sən xoşbəxt sonla bitən filmə ağladın mı heç? Sən xoşbəxt adımlara həsəd apardın mı heç? Sənin də ürəyindən xoşbəxt olmaq keçdi mi? Sevilmək istədin mi xoşbəxt adamlar kimi? Ağlayanda gözünü gizlədə bildin mi heç? Köynəyin biləyinə yaşını sildin mi heç? Yalandan gözlərinə çöp düşdü mü sənində? Soğan göynətdi mi heç gözlərini? Düzündür. Üst-üstə yığıldı mı boğazında düyünlər? Gözündən damladı mı köksünə ötən güllər? Titrəməkdən sənin də əllərin yoruldu mu? Gülən adam görəndə ağlamağın oldu mu? Yataqda tərli-tərli üşüdü mü bədənin? Gecələr bir adamı canın çəkdi mi səni? Yolunu gözlədin mi gəlməyən bir adamın? Sən heç ölü bildin mi ölməyən bir adamı? Heç süni gülüşləri sezdirdin mi özündə? Sən də bütün bunları yaşadın mı? Düzündür dost. Yaşamaq səni də yordu mu heç? Bu yolu tək yerimək gözünə durdu mu heç? Düzündür. İstədin mi xoşbəxt olmaq? Düzündür. Bunu kim istəməz ki? Mən demirəm. Özündür. Bilirəm. Çətin gəlir adama düzün demək. Səncə ayıb deyilmi? Xoşbəxt olmaq istəmək. Məncə ayıb deyildi. Xoşbəxt olmaq istəmək. Bu qədər bədbəxt adam var ikən yer üzündə. Onlardan utanmağa gücün varmı? Düzün deyilmi?